Hər kəsi salamlayıram, RedRay kanalı izləyiciləri. Deməli, biz bugünləri SnowRunner 3 3 deyirəm, SnowRunner oyunda 3-cü hissədəyik sizlərlə. Deməli, bizim maşınımız gördüyünüz kimi axırıncı hissədə biz ilişib qalmışdıq şeydə, yolun ortasında. Və ondan sonra biz maşını düzəltdik, yəni evakuasiya elədik maşını və maşın özünə gəldi, çıxdı. Biz missiyamızı indi başlayırıq. Deməli, biz yaxınlaşırıq bura. Bizim ilk missiyamız buradan başlayır. Yəni ki, indi gedək qabağa, görək qabaqda bizə nə başımıza nə gəlir. Aha. Görək ora gəlib çıxa biləcəyimi sağ salamat, yoxsa yox. Yox. Aha. Deməli, yüklədik bundan. İndi gedirik düz qabağa, eləmi? Yəqin ki, elə. Nə oldu? Niyə mən bura çağırsan sən təzdən? Hər şey 100% axı bizdə gərdik. Nəyəz burada? Getdik, görək buralarda nə baş verir, ümumiyyətcə bu ərazilərdə və maşınımızı sürək. Məncə bizim bugünkü 3-cü seriyamız sırf olaraq belə bir dərmə deşiklərdən keçəcək. Yəni ki, belə dağlı ərazidən keçəcək. Gördüyünüz kimi, oy, kameranı düzəltmək lazımdır. Düzəltdik kameranı və gedirik dərmə deşiklərin dalıyca. Çox professional olaraq deyə bilərəm ki, zəhləm gedir belə yerlərdən, amma SnowRunner oyununda bu yerli yerlər adamı lab ləzzət edir. Aha, gördüyünüz kimi libetka ilə biz maşınımızı zibillərdən çıxarda bilirik. Çox rahat və çox gözlə şəkildə. Buranı da gedək, kəşf edək, görə bura bizi hara aparır. Arxaya ver maşını. Aha, super, daşın üstə qalxmaq olmaz. İndi sola. Yavaşca gedək və gedək görə bizi bu yol hara aparıb çıxardacaq. Biz bugün də missiyamızı, yəni kariyeramızı davam eləmədik. Yəni ki, biz sırf olaraq adicə maşın sürmək qərarına gəldim və belə bir bərbad halla, bərbad yolla maşınımızı sürəcəyik. Əsər yalda da belə sürücülər var və professional sürücülər çoxdur. Onlar da öz maşınlarını belə sürürlər. Deməli, biz indi hara gəlib çıxmalıyıq? Aha. Bizi yer göstər, hara getməliyik. Biz indi gəlin, biz sürək maşınımızı görək, biz ümumiyyət gözümüz hara gəlib çıxacaq. Öz əlimiz, özü başımıza. Taxtalı yerlər. Qaymaq kimi qaymaqlı yerlər. Gəlin, belə izləyək. Biz alacaq. Super, çox gözəl, xoşuma gəlir. Daşdan asılı ol. Soldakı daşdan da asılı ol. Burada, oba. Burada indi biz... Oy, bəx gətirdim. Mən həyatda belə yerlərlə getmişəm açıqı. Köhnə bizim SnowRunner oyunda söyləmişdim ki, var idi Şamaxıda mən belə yerlərə düşmüşdüm. Açıq dağlı yerlərdə Şamaxının. Bax, belə yerlərə düşmüşdüm mən. Ona görə də... Bunlar o qədər də təhlükəli deyil. Çünki burada... Ərazi balacadır, dağ balacadır, dağ deyəndə ki, balaca yerdir, yəni ki, böyük yer, uçurum yoxdur burada. Amma uçurum olsa, inandıram sizi, adam ürəyini yeri uçurum olan yerdə. Biz demə o gəldi, çatdıq düz tən, sonra çatdıra bilərik. Çünki biz misiya keçmirdik bugünlər, sırf olaraq elə belə yoxlamaq istəyirdik ki, nə misiyalar var kariyerdən savayıb, ona baxırdım və görürüz ki, belə köhnə rus maşınla misiyamızı, yəni ki, balaca misiyamızı ilişdik, aldıq və buradan da bitirə bilərik. Çox sonra izlədiyiniz üçün kanala abunə olmağı unutmayın. Sağ olun, əzizlərim.